Müğənni, Pərvin, Lətifov, çəkiliş zamanı qeyri-etik ifadələr işlədib. Big Az Axşam Az'a istinadən xəbər verir ki, X Magazin sənətçidən müsahibə alarkən əvvəlcə toy qiymətini soruşub, ifacı ona ünvanlanan Talib Talib toya yarım saatı 3000 manata gedir sözlərinə mən 1000 manata gedirəm. Əcəb edir, hələ azdır, 5000 etməlidir. Talıba tələbat olmasa o qədər qiymət qoyar, cavabını verir. Pərvini əsəbləşdirən isə bu biznesdəki son günlər aktiv olan həcc mövzusu olub. O, notu bilmirəm. Amma soruşanda həcc hansı maşını sürür deyirlər. Sənin də həccinin də sözlərini deyib, ifacının səsini proqram zamanı kəsiblər.